Ermənilərin keçilməz zənn etdiyi Ohanyan səddini Azərbaycanın igid oğulları bir gecədə əzib keçdi. 27 sentyabrda başlayan Vətən müharibəsinin elə ilk günündə dırnaqarası keçilməz sədd bir göz qırpımında məhv edildi. Bu savaşda Gizir Babək Abuşov və bölüyü də var idi. Qəhrəmanlıq rütbə ilə ölçülmür. Ordumuz bunu bir daha sübut etdi. Öz bölüyü ilə gedib həmən Abdurrahmanın istiqamətindən cəbhəni yarıb keçmişdi. İlk cəbhəni yarıb keçən uşaqlardan biri olmuşdu. 27-si səhər-səhərdə mən ona zəng elədim. Atışma başlamışdı. Buradan da hiss olunurdu. Atışma başlayanda mən dedim, Babək nətərdə dəsən atırlar birləyilə. Dedi, narahat olma. Belə oldu ki, biz günorta bir də istədik ona zəng eləyək. Zəng eləyəndə bizim telefonu, onun səsi gəlirdi bizə, amma bizim səsimiz ona getmirdi. Elə əlavələ dedi, saat adızə 2 idi. Ondan sonra bizim əlaqəmiz olmadı. Gecə məlumat gəldi bizə ki, şəhid oldu. Gizir Babək Abuşov 27 sentyabrda snayperlə vurularaq şəhid olub. O ana qədər Babək Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Düşmənin 3 səngərini yarıb. Çox sayda canlı qüvvəsini məhv edib. Posta olarkən erməni təxribatı nəticəsində güllələr altında qalan yaralı yoldaşlarını komandiri ilə birgə çiyinlərinə alaraq